Babək Tovuzlu bu şeiri dostları Rəvan, Baxış və Fuadın istəyi ilə Qoranboyun qəhrəman şəhidi Səmədə yazılıb. Andıqmışdı vətənə, o üçrəngli bayrağa. Dedi, həssəd qalmışıq o cənnət Qarabağ'a. Hazırlıq dedi bizlər düşmənləri qolmağa, Murovda dastan yazan Qəhrəman şəhid Səməd. Toranvoyda doğuldu. Çox sevirdi ordunu. Bizlər kimi qorumas dedi kimsə yurdunu. Söndürərək düşmənin ocağını, odunu murovda dastan yaza qəhrəman şəhid Səməd. Qarabağ döyüşə gedəndə çox sevindil. Dedi düşmən dayanım Qabağımda siz indi. Sonunda gördünüzmü? O Qarabağ kimindir? Murovda dastan yazan qəhrəman Şəhid Səməd. Aprel döyüşlərində düşmənə od vurduldular. Şəhidlərə verdiyi sözlərində durdular. Qarabağda düşməni bayraqlarla qırdılar. Murovda dastan yazan qəhrəman şəhid səməd son dəfə o rahibə cəfbədən zəng elədi anam sənə amanət son sözünü söylədi dedi şəhid olacam qismətin bax belədir murovda dastan yazan qəhrəman şəhid səməd murov döyüşlərində səməd də şəhid oldu Joran voyda hər kəsin gözləri yaşla doldu. Dedi ana o Allah məni cənnətə aldı. Murovda dastan yazan qəhrəman şəhid Səməd. Babəkəm. Babəkəm ey cənnətin mələyüzlü şəhidi. Görənlər heyran olub sizin kimi igidi. Azərbaycan milləti qarşınızda baş əydi. Murovda dastan yazsam qəhrəman Şəhizəməd. Murovda dastan yazsam qəhrəman Şəhizəməd. <Sessizlik>